Mən Qolt Naftalan Sanatoriyasının baş həkimi Anar Gümayev hər birinizi salamlayıram. Bildiyiniz kimi, indiki dövrdə çox geniş yayılmış oynaq, dayaq hərəkət sistemi xəstələr müalicəsində naftalanla müalicə çox geniş tətbiq olunur və çox gözəl bir effekt alınır. Bu xəstəliklərlə əlaqədar və bununla yanaşı revmatik xəstəliklər, yəni post-revmatik artropatiya olsun, miopatiyalar, revmatoid poliartrit və bir çox autoimmun dəri xəstəliklərinin müalicə elətdirmək istəyən hər birinizi otelimizdə müalicə almağa dəvət edirəm. Mən Qurbanov Cavanşir, Qolt Naftalan Sanatoriyasının fizioterapiya şöbəsinin məsul əməkdaşıyam. Otelimizin istiqaməti dəri əzələ oyna xəstəliklərinin müalicəsini nəzərdə tutur. Bura dermatologiya, urologiya, andrologiya, ginekologiya, nevrologiya sahələrinə aid etmək olar. Bununla yanaşı, qonaqlarımıza istirahət, asuda vaxtın keçirilməsi və estetik gözəllik, müayinə və müalicəsini təklif edirik. Pasientlərimizə müalicələrdən tam faydalanmağını zəmanət veririk.